kapitan Maxim Medvedev de müdafiyenin merkezinde Jakub Žeznička oynayır. Mitchell ehtiyatta kalıp buradan sahiplerin taktik düzülüşü de bize təqdim olunur ve indi gəlin biz bu oyunu idare eden hakimlerle oyuna daxil etmeyi tələb etdi gənc François Letichier. Fransalı hakim bir nəfərdən ibarət canlı sədd qurulmağını tapışırıb, kapıya zərbə Vander. Çok ağır bir zərbə idi. Əslində gözlənilirdi. Jeremy Mathieu birbaşa kapıya zərbə indirəcək. Bir zərbəsini yerinə yetirir. Kapıya zərbə indirilir. Nə yaxşı ki bu dəfə də qeyri dəqiq alınır bu zərbə. Hər ikisi çox. Cərbə meydançasında da imasaydı ne qara. Çox iyi. Bu dəfə də alınmadı amma düzəltdi. Ötürmə edilir. Fernandes kapımıza zərbə. Qaraqarayevi keçir, ötürmə və Wagner, Wagner, Wagner. Əksən sənə Wagner. İnanılmaz bir vəziyyətdə. Nə cür hiss etdi Braziliyalı qalkibirimiz? Dazu bir nə fikirləşəcək burada. Azovic, Azovic kapıya zərbə. Çox heyif Azovic. Sən axı bundan da yaxşı. Zini öz üzərinə götürməkdən çəkinməməli idi. Abdullah Zubir ötürməsi. Qapçı. Qara qapçılı üstə də qala bilərdi. Nani, Nani'nin yerli ötürməsi hesab açılır. Çox heyif. Oyundan çağır vəziyyət burada var idi mi, yox idi mi? Hakimin qərarı necə olacaq? Ya, hakim mərkəzi göstərir. Sporting Lisabon 1, Qarabağ 0. Bu da bir qara zərbə indirir qapçı. Selen topu qaytarır. Dərhal cavabımız, qolla cavab verə bilərdi, alınmadı. Bu futbolçu, hakim işarəsi gəldi, bax fikir verdiniz, bax bu barədə elə mən deyil. Azovic'in zərbəsi qüvvətli alındı, amma dəqiq olmadı. Gözəl hərəkətlər, oyundan çıxar vəziyyət yoxdur və hesabı 2-0 olur, bəli. Oyuna daxil olar olmaz, Giovanni Cabral ikinci topu Qarabağımızın qapısından keçirir. 88-ci dəqiqəyə bu təsadüf edir. Gəlmiş karyerasının böyük hissəsini MLS-də keçirib. Həmin o... Benderforce.com